Hazırda Azərbaycan xalqı böyük qayıdış dövrünü yaşayır. Prezident İlham Əliyev ve birinci xanım Mehriban Əliyeva işğaldan azad edilən ərazilərə davamlı səfərlər edərək həyata keçirilən layihələrlə yaxından tanış olur. Prosesi bilavasitə xüsusi diqqət və nəzarətdə saxlayırlar. Dövlət başçısı növbət dəfə Ağdama səfər etdi və orada bir sıra mühüm obyektlərin təməlini qoydu ki, bunlar sırasında bölgə əhalisi üçün yaşayış komplekslərinin inşası özünə məxsus yer tutur. Yenidən soydaşlarımızın 30 il vətən həsrətini, torpaq həsrətini alışıb yanan soydaşlarımızın yenidən öz torpaqlarına geri dönməsi ilə bağlı, dönə bilməsi ilə bağlı, böyük qayıdışın önəmli parçalarına olan yaşayış məskənlərinin, kəndlərin, qəsəbələrin yenidən salınmasının ənənəvi bir tərkib hissəsi olan Ağdamda da yenidən yeni yaşayış massivinin salınmasına bağlı təminatma prosesinin həyata keçirilməsi də bu qəbildən irəliyə doğru uğurlu şəkildə atılmış addımlardır. Biz əminik ki, cənab Prezident İlham Əliyev və hörmətli birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın bilavasitə iştirakı ilə cənab prezidentimizin liderliyi və Mehriban xanımın hər tərəfli dəstəyi ilə ana nəvazişi ilə eyni zamanda həyata keçirilən bütün bu addımlar, sosial və iqtisadi istiqamətdə həyata keçirilən proseslər uğurlu nəticələrini bugün olduğu kimi gələcəkdə də verməyə davam edəcəkdir. Qarşıda duran mühüm məsələlərdən biri işğaldan azad olunan ərazilərdə yeni iş yerlərinin açılmasıdır. Keçmiş məcburi köçkünlərin öz doğma yurtlarına qayıdan zaman işlə təmin olunmaları, ailələrinin güzəranını yaxşılaşdırmaq üçün tikiləcək müəssisələrin rolu böyükdür. Ona görə yaşayış komplekslərindən yanaşı iş yerlərinin açılması da paralel şəkildə aparılır. Burada böyük nəhəng yol infrastrukturu layihələri həyata keçirilir. Yeni Ağdamda otelin tikintisi həyata keçirilir. Bu da əlbəttə ki, gələcəkdə turizmin inkişafına çox böyük töhfə verəcəkdir. Yeni xəstəxananın tikintisi, Daxili İşlər Nazirliyinin daxili qoşunlarının üçün yeni hərbi hissənin açılması. Bu həm təhlükəsizlik məsələləridir, eyni zamanda ölkəmizin müstəqilliyinin qorunmasında, təhlükəsizliyimizin qorunmasında vacib addımlardan biridir. Təməli qoyulan obyektlər 30 ilə yaxın müddətdə doğma yurt yuvalarına qovuşma həsrəti ilə yaşayan Ağdamlıları arzularına daha da yaxınlaşdırır. Belə tədbirlərin həyata keçirilməsi həm də onu sübut edir ki, işğaldan azad edilən torpaqlar tarixi Azərbaycan əraziləridir və dövlətimiz öz ata-baba yurduna sahib çıxır.